Kənan, nə sən nə desən? Nə var, nə qardaşım? Var. Biz oynayırıq da qardaşım. Ha, bu nə? Yani bunun ben de var. Tamam koş, biz Şanalla siz belə. Ha, bak o olar. O olar. Haydi uşaqlar. İndi gedim. Yo yo, indi gedim. Şu an aleyküm asalam herkese. Üzülü sayın. Çatda kim salam verirse görmemişim. Siz üzülü sayısın. Tamam, çağır o tamam. Şoklardan çıkam. Hoş geldin Civcik. Bu ne? Civcik. Bu ne? Hoş. Ben Civcik'deyim. Nasıl olacak şimdi? Aa, ikili mi oluyor? Onunla başladık. Sonra. Bir, iki. Kırmızılar biziz. Maviler Azerbaycan. Üç. Buyur sola. Korkma ya la bu. Arkadaşlar, bu neyse başka bir şeydi. Elçeri. Arkadaşlar seri ekrana çıktı. Kırmızılar bize basmak istediler şimdi. Mavi Azerbaycan. Hay ablar. Hala. Bize basmak. Valla bize batmak istediler ne bu la? Canan'la ben birden bu ikisi bir. Hadi Elçeri. Yine bize batma ulan. Hadi Elçeri, Mislani, Vega. Yo, indi açtım, indi açtım. Ne zor ne bu? Ne geçecek ne bu? Canan'la ben bir değil olana karşı. İnsan, Fega, Sungoet. Vay seni Semra, doğuşan yiyorsun Semra. Seçse ve gıra tıklayıcı olan. Fega, Niko. Ama burada bir tane. Ya indi gördüm. Semra, sol. Bizim tıklamamız Kalancı'ndan çoktu. Tıklayıcı şu anda. Elçeler! Bunlar bize batabilirler de. Bunlar çağırın, Japonlar da çağırın bunlar. Japonlar da çağırın. Nicas, Yiko Rehim, Miss Loni. Oho. Sesim gelmiyor mu hani? Japonlar gelsin. Siz gelin, Japonlar gelsin. Açmışam sesimi. Al oradan attılar. Ay Kenan oradan attılar. Al oradan geldi diye görüp. En Kenan. Bizim En Kenan gelmeyip. Kenan hareket lazımdı Kenan. Hareket lazımdı. Şik. Hareket lazımdı Kenan. Bunlara bak ha. Yo, piyo piyo, teşekkürler. Çeşli çeşli, tezden kapaklı. Enfe. Keşke. Enfe. Tıklayın. Piyo keşke. Kenan'a bak, sabahlıydı orada. Ekrem Nisaz. En büyük Ekrem Piyo. Valla səsim gəlir mənim. Yanan səsim. Səsim gəlir, səsim gəlir uşaqlar. Gəlir mi səsim? Bir dənə cavab verin tez. Ha, mən səfərin səsinə bağlı gəlmir. Eyb yox, eyb yox. Valla oydu lan, ne oynaydı? Ne geldi oldu? Ay canım oldan vurdular. Sənin. Oyun yedi sənin. Demir sənik. Burada bu kimdi ola? Valla bu kim idi? Ana ölüm karşısında geliyor. Lan çalışma girdi sen öl. Hadi Enke, hadi Enke. Hadi Enke. Lan batanmazlar bize, hadi Enke. Ekrem, Ziko. Emir Çelik. Lan bize batma olmaz. Elli sekiz mi? Peki mi ödey? Nizat Tedahmedov.
Lan böyle atacak lan sen. Lan sen. Nisa, Nisa, Nisa. Hadi Enki, hadi. Kardeş. Bomba neydi? Altı bir şey mi? Altı bir şey mi? Son saniyeler. Son saniye Enke. Lan lan. Lan git lan. Lan lan git seni. Lan. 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 Yalla la hadi yıklat bana. Aa, biz tezden başlamıştık. Birinci oyundu. Biz başımızı sıkmadık. Aa, biz anlamadık. Çabla. Şu an tıklayın. Gökboru teşekkür ederim. Allah razı olsun. Minnettarım. Var olun. Alınmadı Asferginen. Özü attı. Özü atabilir mi? Başka profilden atabilir. Şuala Gökboru'nun hakkı unutulmaz. Gökboru'nun hakkı ödenilmez bu yarışta. Bizim yarımızda oldu. Allah razı olsun. Talışlar, Şirvanlılar, Cenzeliler, Naxçıvanlılar, Baçılılar, Qadanızalarım, Qarabağlılar. Haydi bismillah. Haydi, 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 haydi. Özümü atamıram. Yok dedə şey. Saxtaçarlıq eləmək istəmirəm burada. Bizə qarşı, bizə qarşı olmaz şolar. Maksimum tıklayın. Haydi uşaqlar. Yusuf, Lisaf, Keşke! Keşke 5000 tıklama bizden gedir. Tek bizden 5000 tıklama. Keşke inşallah. Yeraz, Lisaf. İnşallah burada çıkart yoktur. Çıkart olmur. Ondan sonra patladın geçsin. Piyu Keşke! Maksimum, maksimum tıklama. Geçti! Altında 10 bin tıklama. Burada çıkart yok, dışarıdan maksimum tıklayın. Lan bize batma ol, al ola. Allah kim diye bize batmak istedi? Gözde bile gençecisin. Bize batmak istedi, al ola. Bize batma, fegat ola. Uşaqlar, bugün Qarabağ komandası udubdur. Bütün Azərbaycanı bu qələbə münasibətlə təbrik edirəm. Futbolçularımızı təbrik edirəm. Bu qələbənin davamını biz tamamlayaq inşallah. Haydi, haydi. Uşaqlar, bəyək bizə 105 min vurdular. Ayten. Açıq oynayın, püsü yoxdur. Açıq. Ona görə də... Açıq oynayıq, su yoxdur. Otomanı attılar. Akif, Ramin. Bizə yox, bizə yox. Onlara. Onlara attılar. Ziko, Nazir. Şana möhkəm yanmaq lazımdır. Allah oldu, iki qat olmur burada. Gəldilər, şana gəldilər. Ramin Əliyev. Uşaqlar, səs var, səfər mahnını açıb ona görə. Uşaqlar, burada iki qat olmur, ha. İki qat olmur, son 5 saniyə. Haydi, haydi, haydi. Gökboru hoqqa verdi. Gökborun haqqı ödənilməz. Əfsanədir Gökboru bugün, Alisiya xanım. Özünə mi attı? Özünə atsa da bu oyunda ölçü, ədaləsizlikdir da. Ənkəmi, haradasan Ənkəmi? Ənkəmi. Az qalıb uşaqlar. Haydi, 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 səsin atsın. Açı! Ənkə, Ənkə! Bula. İbrahim ne oldu siz? Giriş edin. Adençe. Vergi böyle şu olan. Beyak 105 bin atla bize.
Lan. Aslan atacaq la kənar. Özdən atla. İbrahim lan 60'ın. Bəlgi böyüdü aşağıla. Son saniye böyü atacaq la. Lan sen öl. Kusaksaza. Lan. Beşe. Köşe! Bir oldu he Kenan, bir bildi. Bunu alan kazanır, bir. Eyvallah uşaqlar, bir dənə təşəkkür edirəm. Bu neydi ola, bu ne həyəcanlı ola? Bir elədi uşaqlar. Maksim tıklama uşaqlar, bir bildi. Yəqin ki, indən belə xaricilərlə belə oynayacaq uşaqlar. Naxçıvan, Amid öpürəm, çox sağ ol. Əlləriniz var olsun. Tıqlayan hər kəsə minnətdarım. Həyəcan yaşayan hər kəsə minnətdarım. Var olun, Gökboru. Təşəkkür edirəm, Yüzer, təşəkkür edirəm. Haydi, davam edirik. Allah razı olsun. Cibiniz dolu olsun. Haydi. Burada uşaqlar, çıqat olmur. Ona görə bazardığımız qədər fərqi böyüdək. Dədə ofşal, alayım. İbrahim 63. Tıklama maksimum uşaqlar. Səfər. Ha. Şeyi qoy da, oğlanlar var, onu qoy. Bəyək pis fırdılar birinci oyun. Birinci oyun çox pis fırdılar. 105 min vurdular. Allah razı olsun, hokka ver. Bir elədik. RB, 2. İçin, teşekkür ederim. Var olmuş olan. Kimi oğlanlar olub yanımda. Bəli. Mehmet oynadan mazum banımda. Gəldi paket gəldi. Canımda. Şala maksim tıklayın. Oğlanlar var. De uyarıya bak. Bak. Gəldi paket. Bizi attılar onlara. Bize. Şu döyüşlerde adeliyen, dar gününde vətənime imdad eliyen. Şala maksimum tıklayın. Günah azad eliyen. Ama çattı Kenan. Kenan çattılar. Kazma al. En çek giriş elə. Aslanlar var. Allah direştiler seni. Sen öz direştiler. Relişli. Lerikli. Milletimin gülsünüzü her zaman. Allah birleşip sen öl. Yüreği şadiman. Gör ne kadar yüreği temiz mi? Mesafeni büyütmek lazımdır. İnsanlar var. Lerikli. Birleşi beşten öl. Sevgim benim bəxtimi eləyib qara. Elə vurur. Allah çattı Kenan çattı. Yara. Nəsə güstə çək. Çattı. Qurbanlar var. Hadi. Qurbanlar var. Hadi Enkə. Qurbanlar var. Allah oy. Aliso. Alif Bakinski. Her şeme pervane kimi dolu. Hadi Enkə, giriş elə. Aldanma melekdi sanma. Şeytanlar var. 40 mindir, deyən. Əlin tutub şu başına, deyən. Allah gəldi sən öl. Enkə, giriş elə. Allah giriş elə.
Aytaz, Aytaz live. 44 min dinləşib sən öl. Hadi ənkə. Lav və olalısı vəziyyət xarabdır. Lelikli, Aytaz. Kanan aparmalıyıq, bir-birdir. Ata bilər son saniyə. Burada olan ənkələr tətikdə olun. Son saniyə. Lan. Qəşər. Arif, Arif! Keşke! Keşke ülke! Lan bu ne heyecanıydı lan? Gökboru, kardeş teşekkür ederim, var ol. Sağ olsun. Minnettarım, Allah razı olsun. Minnettarım. Sefere de atan, bize de atan, o tarafa da atan. Türk kardeşlerimize teşekkür ederim. Sağ olsun. Gökboru, Alicia Hanım, 110-2555. Çok kaşe oyun oldu sanırım. Ben böyle bir şey, böyle hayatım. Şu Allah'ımıza teşekkür ederim. Hakkınızı alın. Böyle bir şey. Kardeşinle oynuyorsan, hep bu kardeşinle oynayan PK heyecanlı ol. Otoman teşekkür ederiz. Kendinize iyi bakın kardeş. Sağ olun kardeş. Öpüyoruz. Teşekkür ederiz. Türkiye'ye sevgiler. Oradakılara falan. Selam olsun. Ottoman görüşürüz. Civcik görüşürüz. Bay bay. Görüşürüz. Bu neydi? Oha bu neydi oha? Normal heyecan vardı senin. Gök kuşu. Kıştadık emeldi başta. Burada 4200. Şu an Alif çok sağ ol Alif. Şu an Lelikli. Ayten Hanım. Nizat 444. User. Hacı. Alice Hanım. Tıklayan, zıplayan. Heyecan yaşadan herkese bu adı uzun müddet yadımızda saklı. Sen halında da var. Vazif bir oyunda. Yüzer teşekkür ederim. 12.565 minnet. Var olun şu an. Allah razı olsun. Çok sağ olun. Çok kaşe oyun oldu. Stupid oyun oldu senin. Cök bu el var. Teşekkür ederim kardeş. Minnettarım. Allah razı olsun. Ha. Menü indiğin... Ha. Ya burnundan getirek de. Məni udmağa gəlmişsən, dəmil çelik. Ağır oldu, ağır danışdın deyəsən, inşallah altından çıxarıq. O, bu məni udmağa gəlir. Ya sən görmüsən kimsə, bir dəqiqə söz deyirəm, səhv talıq, kulaq az. Sən görmüsən kimsə ayağı ilə udmağa gəlir. Niyyət olur ki, gedirəm udmağa da. Yox, sən lan səfər, mən gəldim, ud da mən, elə şey olur. İnşallah bilməm burada kim var, amma inşallah kimsə olar ənkələrdən. Fagnal da baxaq ki, yaxşı olar. Qardan çıxdın, Gökboru, təşəkkür edərim. Qardaş, iki qat falan gözləmir, başlayan kimi direk. Plomiyotla. Bildim Arif, bildim, WhatsApp-a yaz. 8 dəfə tıklayırıq şu ala. Məni təhliyirlər bula. Təşlənməyə gəlmişik şu ala biz. Təsli bağlayıram. Uşaqlar, Gökboru, 112-552 yazırıq. Maçı qoyuruq qabağına. Minnettarım, var olan, yani Gökborunu tam sözə bilmirəm, ama onun eşkinə bir mahanı qoyacağım. Yüzərin və Gökborunun eşkinə bir mahanı qoyacağım. Samir! İki qatı gözləyir uşaqlar. Don Carlino, Don Carlino, teşekkürler kardeş. İra. Doğru, teşekkürler. Teşekkürler uşaqlar. Allah razı olsun her birinizden. Halasız olsun, ben hiç elemedim. Size kuzu keserim uşaqlar. Ben hiçbir şey yapmadım. Ben hiçbir şey elemedim. Açtım,
kameranın qarşısında oturdum, sizinlə söhbət elədim və nə elədi siz elədiniz? Göqboru elədi, Alisiya xanım elədi, Ənkə əm elədi, user 12552 elədi. Hər birinizə təşəkkür edirəm. Aa, bu nədir? Bunu keçmək elə. Baxırdın oyuna. Baxmırdın, hə? Səfərlə mən birini, türklər bir. Ha, 2-1 tutduq. Uşaqlar, bunu keçəməyədik, amma ev yox, canınız sağ olsun. Allah razı olsun, elədiniz, elədiniz, minnətdaraq. Var olasın. Haqqınızı ala verin. Göqboru bugün gecəyə imzasını attı. Sanki mağazım. Moskvada, qürbətdə yaşayan Şəmkirli qardaş. Bayağı olur. Bu çox sağ olurdu. Əlli etdilər, buradasınız. Tebu, təşəkkür edərim, qardaş, var olasın. Oyuna baxmadı, 100 min, 150 min, 60 min. Aa, çatırlar mı? Çatırlar. Kanasız haralısız. Qardaş, Naxçıvanlıyam, amma fərqi yoxdur. Yeri gəlsə Şəmkirliyəm, yeri gəlsə Talışam, yeri gəlsə Ləzgiyəm, yeri gəlsə Avaram. Bir vətənimiz, bir bayrağımız, bir himnimiz var. Allah qazilərimizə can sağlığı etsin, şəhidlərimizə rəhmət eləsin. Olmadı, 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 olmadı. Göqboru, qardaş, sən nə yaptın bugün Göqboru? Hanı Şəmkirlilər? Göqboru, təşəkkür edərim. Haydi, haydi, haydi. Bu pususu da, bu səfər pusunun ənkəsidir. Hacı Rasim, təşəkkürlər. Tərqəbə az diyor. Don Carlyona, təşəkkür edərim. Allah səsi atıram, 10 saniyə qalıb. Lan canan, lan canan, lan canan, lan canan, lan canan. Rəşad Əmi! Lan canan, lan canan, lan canan, lan canan, lan canan. Ha, sen bize meydan okuş. Ateşleri. Ateşleri. Sen bize meydan okuma. Bize meydan okuma olmaz. Ateşleri. Ha, yüzümü görsün. Yüzümü görsün, utanma. Mahniye bak Şanan. Mahniye. Mahniye bak. Patates. Ay Kəna. Kəna, sən bilirsən də mən səni çox istəyirəm. Oğlu İbrahim 063. Çıqatsız. Biz ürəkdən sevdik. Bax, bir dənə bu. Bayaq bir yerdə idik. Utduq. Qəşəd. Amma indi bu saat PK başlayanda biz öz pozisiyamızı aldıq da, qardaş. O söhbət. Sən WhatsApp-da keş, brad. Təzili yardım. Hadi. Şala. Şala, hadi, şala. Ya user ilə Göqboru təkdir, daha da bir şeylə yapamırlar, yazıqlar, elədiklərini elədilər.
Farga bu. Ha, böyle farga var ha. Öz atmamış uşaqlar şey attı. Rəşid Emin bura attı. Jeton satanlar var, Rəşid Emin onlar attı. Teşekkürler uşaqlar. Allah razı olsun. İki qar. Bunu keçməsək baxdıq. Ara keçirik. Palça eləyəcək mən sanki. Özüm mən palça eləyəcək mən bu ara. Alright. Yerimizi dağıtlar. Gökboru teşekkür ederim. Allah razı olsun. Yüzleri teşekkür ederim. Yapacağınızı yaptınız. Allah razı olsun. Hakkınızı sağ olun. Erken attın abi. Erken attın. Gökboru. Eyvallah. Teşekkür ederim. Həvəsdən düşmür uşaqlar. Bu nə də o? Bir-bir. Tıncıxırsan? Ana tıncıxıram, biraz tər gəldi. Sən özünə bax, tər götürmüşsən. Ya ya, səndə nə zavar? Bir-bir. Son. Şuala başlayan kimi bir... Gökboru. Eyvallah, teşekkür ederim. Var olasın kardeş. Şuala. 3500 nəfəri. 3500 nəfər dayanmadan tıklasa 10.000 kesilir. Telefon sizin şəxsən maçınızla bir dəfə 8 dəfə tıklayın, bırakın. Bir dənə nəticəyə baxın. Adımın altındakı ürək partiyana qədər bir dənə tıklayın. Bir dənə bir küşləyə başlayaq. Əlləriniz dərd görməsin. Təşəkkür edirəm. Allah razı olsun. Bir dənə tıklayaq. Tıklamanı ciddiyə alaq. 1, 2, 3. Haydi başlayaq tıklamaya. Çünki Gökboru çox əziyyət çəkdi. Adamın da üzü gəlmir bir şey istəsin. Doğrudan ayıb. Gerçəkdən ayıb. Ona görə də tıklayaq. Sizlərə zəhmət. Tıklayaq. Bir patates manısını tapın. Mən də patates qoyum da buna. Ben olar. O günüm var o şarkı. Patates şarkısı var. Patates şarkısı var mı? Var mı öyle bir şarkı? Bakalım. Ağla. Şuralar şarkımız hazırdı. Müziğimiz hazırdı. Yeter ki bir tane uzak bunu. Çekil. Bu mahine gerek. Haydi. Geçti. Tıklamırız. Herkes Gökboru'ya arkayın olmasın. Adam yani utanır da. Haydi bismillah. İki qatı keçsək tamamdır. Olar iki qatı keçsə bitdik. Bu qisasıdır. İki qatı keçsə bitdik. Pervin, təşəkkür edərim, Pəpiş. Abi, qardaş, yardım edin, bitsin. Ayda, yardım. Kardeş, hislerimi ifade edebilmirəm. Allah razı olsun. Teşekkür ederim. Hakkını halal et. Çok sağ ol. Eninde sonunda ben bu şarkıyı ona dinledeceğim. Bu iki katı da değerli. Direkt diyeceydim. Nesi geldi? Samedov.
Samedov. Oha, mən şoklardan çıxamıram. Samedov attı, amma bağlı profil attı, görmədim. Qardaş, yetər gözünü seveyim. Uşaqlar. Samedov kim idi, qardaş? Bağlı profildən attın, təşəkkür edirəm. Allah razı olsun, haqqını halal et. Minnətdaram, var olasın. Atarlar mı pusu? İnanmıram. Yox, atmasınlar. Nə olar, mən o şarkı dinlədim buna. Nə olar, atmasınlar. Atmayın da, nə olar. Uşaqlar, bu şarkı dinlədək də bunu. Uşaqlar. Aha. Uşaqlar, bir dənə ekran qaydı açınlar. Eskuz iş tutsam. Çox qəşəy olacaq. Bir-bir uşaqlar, bunu alamdır. Allah 4600 nəfər. Bir dənə əlimizi vururuz da. Seyvan Babaş. İnanırsınız girə bilər. Bir saniyə var. Ağızadə əfəndi. Out onla 117 təşəkkür. Gələ bilər, gələ bilər. Pis nəvəzim yoxdur. Bu adam bu qədər xal atıb ya. Bu gök burnuna girib burnumuzdan gətirməyin, nə olar? Atmayın bu, atmayın. Bazı sən. Yox, getdi abunə. Təbrik edirəm, qədəş. Buna bax, qədər. Buna bax, buna. Bizə atsam patatesi. Yaxşı mahnıymış, ha? Adam udunca fərqinə varır. Bu kimdir? Doğru, xoşuma gəldi. Salam aleykum. Sultan hoş geldin. Sultan ne baş verdin? Sağ ol, teşekkür ederim. Niye donuyoruz? Donduk, donduk, donduk. 5000 izlerdi. Donduk, donduk. Uşaklar, bu gecenin ulduzu, bu gecenin adama efendisi Gökboru. Teşekkür ederim Gökboru. Hakkı bu halal et. Minnettarım. Allah razı olsun. Harac etti bu. Sultan necesin? Donursan sen kuzu. Sultan. Dondum ben.